Urmu deryası nə yüzməlidir, Urmunun bazarı nə kəzməlidir, Urmunun elləri nə sevməlidir, Səni deyirlər, məni deyirlər. Səni deyirlər. Məndən də çox mərif adamlar var, məşhur olanlar var. Onların əllərindən, gözlərindən öpürəm. Mən sadəcə millətin gözündə mərifəm. Onların gözlərində hər zaman kiçik olacağım və kiçik olaraq da o məqamı ifşa edəcəyəm. Təzə-təzə mahnılarımız var, yazılıblar. Səbtə yetiriləcək İran şəhərində. Bizim orada bir seri qanunlarımız var, onlara riayət eləyəcəyik və səbtə yetirəcəyik inşallah. Və əziz millət türk qardaşlarımıza təqdim eləyəcəyik. Azərbaycanla bağlı təəssüratlar, məsələn 4 gündür burada siz Bakı ilə bağlı. Çox sevindim. Qardaşım məni təhvil aldılar, xanımlar da məni qardaşımın təhvil aldılar, bazı kimi onlara da mən yaxınlaşdım. Çox yaxşı bir hissim var burada, qardaşlıq hissim var burada. İnşallah çəkim özümü mahnılarımla yüksək səviyyəyə, orada sədəsət dəvət olunsaq, təşriflərin qəbul edəcək. Azərbaycan milli xanəndələri vardılar, çoxdurlar, adları mən burada saya bilmərəm. Amma sevirəm onları, onlar bizim iftiharımızdırlar. Səni deyirlər, məni deyirlər. Bizi sevənlər türkləri deyirlər, türkləri sevənlər yeni avaz, səni deyirlər.